Salam, hər vaxtınız xeyir olsun, hörmətli İnkişaf TV izləyiciləri. Bildiyiniz kimi 19 sentyabr 2023-cü il tarixində erməni terror birləşmələri Azərbaycanın silahlı qüvvələrinin mövqelərini ateşə tutmuşdular. Bununla bağlı Azərbaycan silahlı qüvvələri tərəfindən antiterror əməliyyatı keçirilmişdir. Həmin antiterror əməliyyatı nəticəsində Azərbaycan silahlı qüvvələrinin zabiti Mayor Elxan Nəcəfli döyüş tapşırığını yerinə yetirərkən qəhrəmancasına şəhid olmuşdur. Onu da qeyd edelim ki, şəhidimiz ailəliydi, bir övladı, ondan yadigar qaldı. Hal-hazırda biz Suraxanlı rayon Hövsan qəsəbəsində İlqar Əhlimanov küçəsi yerləşən 10-cu binanın qarşısındayıq. Həmin şəhidimizin evinin qarşısında. Bugün şəhidimizi qarşılamağa Hövsan sakinləri, eləcə də Suraxanlı rayon İcra Hakimiyyətinin başçısı Əziz Əzizov və Suraxanlı rayon Daxili İşlər Nazirliyinin əməkdaşları da iştirak evlərinin qarşısından görüntüləri sizə təqdim edirik. İnkişaf TV Elşən Əliyev. Allah şəhidlərimizə və cəmi şəhidlərimizə rəhmət eləsin.